O doğma əmisi oğlunu qətlə yetirib. Əlim belə eləyib, buraxan kimi tüfəy atıldı əlimdə. Atılan kimi bu yıxıldı. O uzun illər bələdiyyə sədri işləyib. Ömür boyu kriminal adam olmamış. O elədiyi hərəkətə görə indi peşmançılıq çəkir. Həm oğlunu itirdim, həm də özüm həyatım məhv oldu, zulüm çəkirəm. Məhkum Kamil Qədirovun həbsxana hekayəsi. Bura həbsxanadır. Burada cəza çəkən məhkumların hər birinin özünə məxsus faciəli həbsxana hekayələri var. Qədirov Kamil Familoğlu 1952-ci ildə Yevlax rayonunun Yuxarı Qarxon kəndində anadan olub. Həbs olunana kimi bələdiyyə sədri işləyib. Gəlin bu məhkumla yaxından tanış olaq. Mən Qədirov Kamil Familoğlu 1952-ci ildə Yevlax rayonunun Yuxarı Qarxon kəndində anadan olmuşam. 1968-ci ildən Yuxarı Qarxonda İl hesabına qalxozun nəzdində əmək fəaliyyətinə başlamışam. Ailəliyəm, 4 uşağım var, 3 qız, 1 oğlan. Hamısı evlənib, köçüb. Özüm işlədiyim müddətdə Sovet Xalq Komünist Partiyasının üzvü olmuşam. Yeni Azərbaycan Partiyasının üzvü olmuşam. İşlədiyim müddətdə əməyimə yüksək qiymət verərək rəhbərlik tərəfindən mərhələ-mərhələ müəyyən vəzifələrdə çalışmışam. Təsərrüfat briqadir işləmişəm, işlədiyim dövrdə qabaqçıl olmuşam. Sonra kolxoz ayrılandan sonra, 91-ci ildən sonra öz kəndimizdə ambaldar xəzinələr vəzifəsinə irəli sürüflər. 1995-ci ildən sonra islahat başlayandan sonra islahat komissiyasının üzvü olmuşam. Bütün kənd ərazi sahələrinin, evlərin ölçülməsində, həyətyanı torpaq sahələrinin və çöl torpaqlarının ölçülüb və paylanmasında fəal iştirak eləmişəm. Ondan sonra məni Yuxarı Qarxon ehtimal göstərib, kət cəmaatı məni Yuxarı Qarxon kəndinə 1999-cu ildə bələdiyyəyə üzvü namizədliyimi verəndən sonra seçiblər. 2004-cü ildən bələdiyyəyə sədr seçiblər, ehtimal göstərib mənə. 2004-cü ildən son vaxtlara, tutulduğum vaxtlara qədər Yuxarı Qarxon kəndində bələdiyyə sədri vəzifəsində çalışmışam. Kamil Qədirovun həbsinə səbəb olan hadisə su üstündə mübahisədən başlayıb. Dediyinə görə belə mübahisələr əvvəllər də olurmuş. Kənd ərazisinə gələn suyun ədalətli bölünməsinə nəzarət eləyən bələdiyyə sədri mübahisə zamanı növbəsiz su götürən öz əmsi oğlunu qətlə yetirib. Bizim Yuxarı Qarxon kəndi həm Kürçayla suyla təmin olunur, həm Şirvan kanaldan gəlir su 26 kilometr məsafədə. Bu su növbəliklə, o Şirvan kanaldan gələn su. Bir nəfər orada növbəni pozanda demək, o suyu da mən yerli olduğuma görə, bu cəmaat tanıdığına görə, hamı hörmət qoyduğuna görə su idarəsi tərəfindən, rayon rəhbərliyi tərəfindən mənə havalə elədi ki, orada nizam intizam yaratdığına, bu növbəli pozulub cəmaat arasında narazılıq olmasın. Bu iş öz axarı ilə gedirdi. Axşam evə gəlmişdim, nəvələrlə oturub kinoya baxırdı televiziyada. Bu halda zəng gəldi. Zəng gəldi, gördüm o su aparası adamdır, hansı ki məndən xahiş eləmişdi, o suyu bir günlə yaparsın. Dedi, bəs suyu kəsiblər, vermir suyu buradadır. Dedim, kimdir? Dedi, Sənandır, əmin oğul. Onda Sənana zəng elədi. Dedim ki, bir gün də olsa suyu ver ona, qoy aparsın da, o da insandır. Bu gördüm, biraz narazılıq da elə, dedim, heç olmasa yarı böl.
Dedi, vermirəm, suyu zadı. Dedim, qoy özüm gəlim ora, onda yarı belə. Durdum təzdəndən, oturdum maşına, getdim ora. Getdim, gördüm, təkdir bu yolun o yanki tərəfində. Asfalt keçir həmən ərazidən, həmən vaxtı təmir işləri gedirdi, asfalt, təzə asfalt qoyurlardı. Maşın zadı işləmirdi. Motoskeleti dayanıb yolun qırağında. Dayandım o motoskeletindən bir 5-6 metr arxaya maşını saxladım. Düşdüm ki, gedəm görüşəm. Çatan kimi bu var yox, mən bağışlayayım, var yox söhüşü zadı, ailə söhüşü zadı. Gördüm, yumruq vurdu mənə. Lapaqqanı götürdü, əlimi verdim qabağa. Çiğnimə dəydi, başıma dəydi. Gördüm, mümkün deyil. Bu söhüşlə hücum edib mən. Bu gördüm ki, yox, mümkün deyil. Gəlir üstümə lapaqqayla, söhüşlə hara gedir səsi. Qorxuzma üçün mən tüfəngi içinə patron qoydum. Maşında patron da vardı. 4 dənə patron vardı, onu götürdüm, 2 dənəsini qoydum gözünün qabağında ki, qoy görsün, dedim, bəlkə qorxar aralana. Gördüm, yaxınlaşıb, mənə lapaqqa ilə, lapaqqa da əlində gecə baxdım, mən qoca adamı, məni vurandan sonra məndə elə bir vəziyyət yaranmışdı, mən anlaqsız vəziyyətə düşmüşdüm. Gördüm, hışımız adımı itirirəm, dedim, bəlkə qorxa çıxa gedər. Təzdəndən çaxmağı belə qaldırıb. Bıraxan kimi qumduq buradadır, lüllər bunun tərəfə atıldı. Əlim çaxmağı bıraxan kimi atıldı, saxlamadı. Atılan kimi bu yıxıldı asfalta. Mən elə bildim ki, bu yalandan eləyir ki, lağlağına zarafat. Getdim, sənan gördüm durmur. Yaxınlaşdım, uzaqladım, bir əlimi çiyindən tutdum, bir əlini boynun dalından qaldırdım, gördüm ki, bu dəmirə dönübdür. Belə təmiz, hərəkətsiz vəziyyətdədir. Nə səs var, nə kimi. Eşdim və bir dənə güllə gedib, atılan güllə gedib, onu dəyib boğazından çıxıb, gündüz adamı gözləyib, nə qədər gözü iti görən adam boğazından vura bilmir. Həmən məsafədən olsun, bir dənə güllə. Sürüdüm, qoydum motoskeletin yanına, lapaqqasını da qoydum oraya. Həmən dəqiqədə sahə inspektoruna zəng elədim ki, bəs Salih müəllim, əlimdə belə bir hadisə oldu. Yəni, şöbəyə xəbər verin, mənim əlimdə olub hadisə. Buradayım, özüm də gəlləm. Bu ağır cinayətdən sonra məhkəmənin hökmü ilə Kamil Qədirova ağır cəza verilir. Beləliklə, qara günləri, yəni taleyinə öz əli ilə yazdığı həbsxana həyatı başlayır. O artıq neçə ildir cəza çəkir. Yaşadığı həyata və elədiyi cinayətə təkrar-təkrar nəzər salmağa onun kifayət qədər vaxtı olub. Görəsən, o bu hadisəni daha sivil qaydada yola verə bilərdimi? Yoxsa yeganə çıxış yolu cinayət idi? Bilsəm ki, əgər onda elə bir vəziyyət yaranıqdı, heç gəlməzdim ora. Gəlmə, niyə olmurdu? Elə olsa bilsəm ki, onda işkiliyə əlaməti yoxdur, o narkotik qəbul elədiyini bilsəydim. Məndən qabaq bilsəm ki, kimlənsə mübahisə eləyib, onu tüfək götürüb, ona qarşı gedib ora. Ki, əlbəttə getməzdim. Həm indi öz əmim oğlunu itirdim, həm də özüm həyatım məhv oldu, zulüm çəkirəm. Bəli, iki oğlu var. Doğma qardaş olmuşum. Ən çox xətirində istədiyim oğlu. Öz əmsi oğlunu öldürən Kamil Qədirovun bu cinayət əməli qohumlar arasında əməlli başlı ixtilaf yaradıb. Bəs əvvəllər qohum olan iki ailə arasında münasibətlər necə idi? Hadisədən dərhal sonra şikayətçi olan zərər çəkmiş tərəfin əsas tələbi nə olub? Həməşə gözəl olmuşuq, indi də həyəti yollaşı gənə bizimkilərlə, bizimkilər hamısı onlarla yas mərasimində iştirak ediblər. Sonradan onlar, məsələ bilmirəm, demək yerinə düşər, düşməz, indi lazım olmasa çıxardarsın. Onlar tələblər qoydular. Mən də gördüm, 63 ildə onlar deyəni eləyə bilməmişəm özümə. Mən 8 baş ailənin deyir, çörəyini olan 2 hektar torpağı ver bizə, maşını ver bizə. Bizə həyət yanı torpaq al, biz istədiyimiz kimi ev deyik. Mən özümə hələ istədiyim kimi ev deyə bilməmişim. Gördüm, qüvvəm çatmır. Onlara dedim, gəlin, o 2 dənə balanı fikirəşək. Siz burada qazaş götməyin mənlə.
mənim vəziyyətimi siz hamıdan yaxşı bilirsiniz. Ova da getmişik, balığa da getmişik, xeyrə şərə bir yerə getmişik. Həmsə görmüşsən ki, aylarla mənim üzümdə bir matım olmayıb. Nə olsun, belə dişləmişəm. Mən işləmişəm kəndimin problemlərini həll eləməyə. Burada cəza çəkən hər bir məhkum elədiyi cinayəti dəfələrlə çözəliyib, əsl səbəbləri axtarmağa çalışır. Kimi günahı özündə, kimi də başqasında axtarır. Hər bir məhkumun özünə məxsus ədalət arşını da var. Kamil Qədirov deyir ki, mən ömür boyu cinayətdən uzaq olmuşam. Ora, yəni hadisə olan yerə ancaq suyun ədalətli paylanmasını bərpa eləmək üçün getmişdim. Növbəllik yaxşı idi. Hamı istədiyi vaxtı suluyurdu. Parakəndə şəkildə olanlar, hamı insandır, hamı istəyir əhdi yerdən məhsul götürür. Güclü güçsüzlük yaranır orada. Onda da problem yaranır, səs, küydə, avadalar. Növbəllik olanlar səs, küydə olmur, hər öz növbəsini bilir. Heç mənim oraya getməyimə də ehtiyac olmur. Özləri orada bilirlər ki, kim növbəsə var. Gələn son növbəliklə gələndə hamıya bəs eləyir. O istədiyi vaxtı açırdı. Tüfəyi götürürdü çiyinlə, hamı da bilir onu. İstədiyi vaxt yev açırdı, suluyurdu, çıxıb gedirdi. İndi özünü elə bədbaq elədi, mən də belə bədbaq. Allah mən burada şikayət eləsinlər, ölüm nə qazanırlar. Bu ehtiyatsızlıqdan olub, bu məni öldürürsə, mən nə varmalıydım, hansı yolum vardı, mən bunu qorxuzmalıdır. Başqa yol vardırsa desinlər ki, eləməmsən bu yolu. Yalvarmışam neçə saatını. Əl çəkmir, laf haqqı əlində mənim bu yaşımda qatı qalardı. Məhkumların dediyinə görə, azad həyatda vaxt çox tez, həbsxanalardasa çox ləng gedir. Azadlığın əlvan rənglərindən məhrum olmuş hər bir məhkum həbsxananın bu qara vaxtını yaşamağa məcburdur. Bu tali, yəni qara günləri saya-saya, azadlığa qalan vaxtı hesablamaq məhkum üçün ən ağrılı yaşantılardan biridir. Azad həyatda səlahiyyət sahibi olmuş bu məhkumun həbsxanada günləri necə keçir? Keçirdi anam. Ömür boyu kriminal adam olmamışam. Həmkə cəmaat içində olmuşam. Pək o güllə mənə deyildi. Mən bugün qızıl bıçaq. Həbsxanaya düşəndən sonra Kamil Qədirovun yanına gəlib gedən öz ailəsi və balaca nəvələridir. Çox ağrılı mənzərədir. Görəsən, dörd divar arasında olan məhkum baba nəvələri ilə nə söhbət eləyir? Ailə uşaq. Bazım qardaşım. Nəvələrini tərk edir. Tərk edir. Nəvələr çətin olardı. Nəvələr balaca da, böyük ki. Bir birinci sinifə gedir, 7-6 yaşı var. Buraya gələndə bilirlər, hara gəlirlər. Sizdən soruşurlar, soruşur, baba sən deyə bıraq. Sən niyə buradasan, elə deyirlər, yoxsa niyə? Niyə evimizə gəlmirsən? Yəqin, bura düşməmişdən qabaq. Çox oynatmışsınız, çox münasibət olur, ona görə... Həl. O iki dənəsi yanımda olur həmişə.
Onlar ne deyirdi? Eşitmedim ki. Niye buradasın? Yoksa niye gelmişsin? Sen niye tutuklar? Sen niye elbise gelmişsin? Yani ki uşağa cevap vermek de uşağı için uşağı başa salma çetin mesele olur. Değil. Dedim geleceğim. Çünkü ata da, ataları da sərhət qoşunlarındadır, hərbidədir. Atızı da görmür olur. Evde məndən başqa, ondan başqa kişi xeylağı yoxdur. Gəlin bir qadın, iki uşaq, yoldaşım üzr istəyirəm, xəstədir, yeriyə bilmir ayaqlar. Artıq neçə ildir cəza çəkən Kamil Qədirov elədiyi cinayətə görə çox peşmandır. Peşmançılıq onun hər sözündən aydın hiss olunur. Hadisədən bir müddət sonra o zərər çəkmiş tərəfə üz tutub nə deyərdi? O biri tərəfə də elə məhkəmədə dediyim ki, o körpə balalar fikirəsinə, biz iki qardaşın balaları, bizim düşmənçiliyimiz yaramaz, bir-birimizdən düşmənçilik aparmaq. Sabah məni qınayan olmayacaq, onları qınayan olacaq. Mən də burada tələf olub gedəndən sonra onlara nə deyəcəklər? Onları heç kim yaxşı deməyəcək. Çamusa geyim evimdə ölüb. Bu yaşımda bu boyda zulüm çəkmişəm, gecəm gündüzüm olmayıb. Körpə uşaqlıq vaxtından əlimdə lapaka kolxoz iş, nolundan işə başlamışam, su köməkçi kimi. Axır aqibətim nəyib. Kamil Qədirov gənc yaşlarında suçu köməkçisi işləyib. Susuz əkinlərə su verib. Bir sözlə səhərdən axşama kimi su ilə məşğul olur. Onun yatar-yatar yuxusuna da girməzdi ki, onun azadlığına son qoyan da elə su məsələsi olacaq. Bəli, siftəki işim elə olur. Su köməkçisi kimi işə başlamışam. 1968-ci ildən əmək kitabçam yazılır mənim. Elə-elə mənim işimə görə qaldırıblar, yavaş-yavaş qalxmışam, o səviyyəyə çıxmışam. İşin adı nə tərk edirdi o ilk vaxtı işte, bu su köməkçisi? Su köməkçisi, bəli. Sahəsi oluyor, pambaçılıq olub, taxılçılıq olub bizdə. Gecə məktəbində oxumuşam, 8-i qutarandan sonra gündüz işləmişəm, ailəmiz böyük olub. 11 uşaq olmuşam, anam qəhrəman anı olub. Sovet vaxtı elə olubdu ki, 700 kilo bir gündə ailə üzvləri bizdən pambıq yığmışam. Şərəf nişanı orden olur. Qızıl ulduz, qəhrəman ana nişanı, keçici qırmızı bayraqlar alıb. Yeri Sovetə deputat seçilib dəfələrlə. Ömrü boyu dövlətə, dövlətçiliyə xidmət edən adam olmuş. Bir gün gəlib başıma bu iş gəlib, qalmışam burdan. 10 dəfə tutulub. Gəlib düşənlərlə qalmışam bir yerdə. Hər gün eyni mənzərə, tikanlı məftillər, qapalı məkan, rejim qaydalarına əməl eləmək. Bir sözlə, azadlığın olmadığı zindan həyatı. Bu müddət ərzində o ən çox nə haqqında düşünür? Onu ən çox nə narahat edir? Yəqin ki, köhnə ov tüfəngini özü ilə gəzdirdiyinə görə o çox peşmandır. Qınayıram, əlbəttə ki, bunlar hamısı büyüm özümü qınayıram ki, bunların heç biri olmasa da bu şeylər olur. O hadisələr baş verir. Cəmaatdır indi. Qıraqdan gələn adamın o qədər canı yanmır kəndə. Mənim atam, babam, oğlu, babam hamısı bu kəndi yaradanlardan olub. Hamı mənim qohumum da orada, tanıyır hamı. Özüm ömür bu, elə şeylə mübarizə aparmışam ki, o qıraqdan gələnlər can yandırmır kəndə. İndi mənə nə deyərlər ki, sən özüm işləyir ki, sən niyə belə eləmişsin? Bu da məhkum Kamil Qədirovun həbsxana hekayəsi. O artıq neçə illərdir cəza çəkir. Azad həyatda bələdiyyə sədri olan bu məhkum, qonşuların suyunu kəsən doğma əmsi oğlunun ömrünü kəsib. Yəni, mübahisə zamanı silaha əl atıb və çox təəssüf ki, gülləsi hədəfdən yayınmayıb.
İndi o peşmandır. Peşmançılıq çəksə də, çəkməsə də aldığı cəzanı yaşamağa məhkumdur. Çünki harda xəta var, orada cəza da var. Rezonans göstərdi. Allah göstərməsin.